bir qulu dirsəyindən qopub düşüb savaşda. Bir ayağı yol alıb, ondan qabaqda gedir. Gözlərində qəlpənin istisi qalıb hələ, don vurmuş barmaqları hələ can üstündədir. Yanağında iz qoyub neçə mərmi parçası. Alov onun üzünü tamam yandırıb yaxıb. Döyüşlərin birində qəfil düşmən gülləsi sinəsinə möhür tək bir cüt qərənfil taxıb. Keçmiş şəkillərinə ara bir baxıb durur. Bu necə yaraşıqdır, nə gözəl gülüşü var. Aynadakı əksini görəndə köks ötürür. Yəqin bu sir sifətdə bəyənməz məni qızlar. Əlil arabasına çöküb tutub başını, neçə gündür dinləyir ürəyinin səsini. Niyə şəhid olmadım? Bu necə yaşamaqdır? Gərək bir yolla tapım başımın çarəsini. Elə bilir ki, daha sevgidən uzaq düşüb, elə bilir ki, daha dost tanışa yük olub. Hələ fərqində deyil, hansı ucalıqdadır. Qazandığı zəfərlə bu millət böyük olub. Nə bilsin üzündəki çapıq yaraşır ona. Ayağını çəkəndə ana torpaq sevinir. Köynəyinin bir qolu çiynindən sallansa da, əlləri ilə sancdığı neçə bayraq sevinir. Hələ bilmir, savaşı dastan olub dolaşır. Hələ bilmir, qızların ürəyinə od qoyub. Döyüşdə ayağını itirməklə boğulan, tarix kitablarında bir əbədi ad qoyub. Hələ xəbəri yoxdur. Milyonlarla yurddaşı onu köksünə sıxıb alqışlamaq istəyir. Onun kimi döyüşə qatıla bilməyənlər ona öz ürəyini bağışlamaq istəyir. Neçə şəhid qardaşın əvəzinə yaşamaq, əvəzinə qocalmaq düşüb onun bəxtinə. Qoltuğuna sıxdığı bir cüt qol ağacı ilə bayraq kimi ucalmaq düşüb onun bəxtinə. Hələ fərqində deyil, o ucalıq rəmzidir. Bu millətin qəlbində uca olacaq yeri, başını dik tutacaq, qəddini əyməyəcək, çünki canı ilə alıb bu möhtəşəm zəfəri. Çünki baş tacımızdır, Qarabağ qaziləri.